Vaxtınız xeyir. Mövzumuz Qarabağdır. Uzun uzadı danışmayacağım. Birbaşa keçeceğim mətləbə. Studiyamızın qonağı Atəmin. Keçmiş Atəmin, indiki ATƏT-in Minsk Konferansı qrupunun keçmiş sədri Mario Rafaellidir. Hoş gəlmişsiniz, Cənab Rafaelli. Cənab Rafaelli, bildiyimə görə bir qədər öncə siz Baş Nazir Novruz Məmmədovla görüşmüşsünüz. Görüşdə nələri müzakirə etdiniz? Actually, it was a very interesting meeting. Novruz Məmmədovla çox maraqlı görüşümüz keçdi. Görüşdə bir neçə mövzu müzakirə edildi. Mövzulardan biri Avropa İttifaqının hal-hazırki daxili problemləri idi. Gələn ilin may ayındakı seçkilər müzakirə olundu, Avropa İttifaqının gələcəyi müzakirə olundu. Amma onunla yanaşı təbii ki, Dağlıq Qarabağ məsələsi də müzakirə olundu. Qeyd elədim mən görüşdə ki, biz mən SAM-ın Strateji Araşdırmalar Mərkəzinin dəvəti ilə Dağlıq Qarabağla bağlı tədbirdə iştirak etmək üçün gəlmişəm bura və öz fikirlərimi mən həm görüşdə, həm də Strateji Araşdırmalar Mərkəzinin keçirdiyi tədbirdə konfliktin həlli ilə bağlı fikirlərimi bildirmişəm. Siz çox maraqlı diplomatlardansınız. Sizin adınız çəkiləndə Azərbaycanda hamının üzündə bir təbəssüm oyanır. Yəni, həmişə sizin adınız çəkiləndə bir insanlar ümid hissi ilə yaşayıblar ki, cənab Rafaelli Azərbaycanda Dağlıq Qarabağ münaqişəsi başlanandan sona qədər bu prosesləri izləyən, proseslərin içərisində olan bir diplomat olub. Və ən maraqlısı odur ki, və siz Ermənistana işğal etdikləri ərazilərdən dərhal çıxması ilə bağlı bir bəyanat da vermişdiniz. Bugün Dağlıq Qarabağ problemi barədə nə düşünürsünüz? Mən bu mövzuda bu erməni orduların Dağlıq Qarabağdan çıxarılması ilə bağlı hesabat hazırlamışdım. Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurası üçün, hansı ki son nəticədə 822 nömrəli qətnamənin qəbul olunması ilə nəticələndi. Və mən bu hesabatda yalnız həqiqəti söyləyirdim ki, Ağdam işğalçı ordular tərəfindən tutulmaqdadır. Həmin hesabatda mən vəziyyətin daha müsbət yöndə dəyişilməsi üçün bir neçə addım təklif edirdim. Ondan sonra başqa hesabat da mən təqdim elədim Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurasına və həmin hesabat biz 9 ölkənin dəstəyi ilə hazırlamışdıq ki, o kifayət qədər böyük diplomatik qələbə hesab olunurdu ki, hesabat qətnamənin şərtlərinin həyata keçirilməsi üçün, yerinə yetirilməsi üçün o zaman limitləri müəyyənləşdirməli idi. 25 ildən sonra mən görürəm ki, hələ də vəziyyət olduğu kimi qalıb, problem dəyişməyib, problem müsbət yöndə heç bir dəyişiklik olmayıb. Amma buna baxmayaraq, qətnamənin hələ də əhəmiyyəti qalmaqdadır və hələ də qətnamə problemi müsbət yöndə həlli üçün birinci addım rolunu oynaya bilər. Bunun üçün isə regionda lazımı səviyyədə siyasi iradə olmalıdır hər iki tərəfdən, həm Azərbaycan, həm Ermənistan tərəfindən. Və konfransda söylədiyim kimi, bunun üçün regional münbit şərait yaranmalıdır və regional uyğun atmosfer olmalıdır. Və bunu mən konfransda təklif edirdim ki, bizim regionda, yəni mənim gəldiyim Cənubi Tirol ərazisində də oxşar bir konflikt yaşanmışdı 50-60-cı illərdə Avstriya ilə İtaliya arasında. Nəticə itibarilə biz elə bir model işləyib hazırlaya bildik ki, konflikti uğurla həll edə bildik. Mən həmin modelin Azərbaycan-Ermənistan arasında həyata keçirilməsinə tərəfdarıyam. O model də ondan ibarətdir ki, Dağlıq Qarabağ ərazisinə Cənubi Tirol ərazisində olduğu kimi Cənubi Tirol son nəticədə orada baxmayaraq ki, Avstriyalılar üstünlük təşkil edirdi əhali payı ilə. Son nəticədə o İtaliyanın ərazisində muxtar vilayət statusunu qazandı. Amma İtaliyanın əraziləri daxilində. Və ondan sonra həmin ərazi həm sürətlə inkişaf elədi, həm İtaliyanlıların, həm Avstriyalıların maraqları qorundu regionda. Və mən həmin modelin həyata keçirilməsini təklif edərdim Azərbaycandakı o şərtlərlə ki, Dağlıq Qarabağ öz muxtar statusunu qorumaqla Azərbaycan tərkibində yer alsın. Məsələnin ən uğurlu həlli məncə bu yoldan keçir. To use all the political diplomacy in order to create a better regional environment. Cənab Rafaelli, sizcə münaqişəni o vaxt həll etmək asan idi, yoxsa indi? Of
Əlbəttə, problemin həlli onda da asan deyildi və vəziyyət çox da dəyişməyibindi. Amma mən hesab edirəm ki, hal-hazırda biz məsələnin həlli aspektindən daha optimist ola bilərik, daha müsbət dəyişikliklər gözləyə bilərik. Başlıca səbəb isə odur ki, regionda həmin müddət ərzində mühüm bir iqtisadi dinamika yaşanıb. Mən özüm də təəccübləndim bu ölkəyə gələndə ki, nə səviyyədə iqtisadi inkişaf əldə olunub həmin illər ərzində və həmin o iqtisadi inkişaf, iqtisadi dinamika məsələnin, problemin sülh yönümlü həlli üçün müəyyən maraq yarada bilər, cəlb edici ola bilər. Və mən hesab edirəm ki, bu baxımdan son 25 ilin dəyişiklikləri müsbət hal kimi qəbul olunmalıdır. Atəmin keçmiş sədri kimi o vaxt danışıqların predmeti nə idi? Bu suala cavab verə bilərsinizmi? At the time we had several important issues. Müzakirə elədiyimiz əsas bir neçə mövzu var idi. Birinci, qeyd etmək olar ki, razılaşmanın dili haqqında aktiv müzakirələr aparmışdıq və əsas məsələlərdən biri maraqlı tərəflər ifadəsinin tətbiqi idi. Məsələ ondan ibarət idi ki, müzakirələr zamanı Ermənistan tərəfi üçüncü tərəf olaraq Dağlıq Qarabağı ayrıca bir qrup olaraq təqdim edirdi. Bu isə qəbul olunmaz idi və sırf erməni icması ilə yanaşı Azərbaycan icmasının da, Dağlıq Qarabağın Azərbaycan icmasının da varlığını diqqətə çatdıra bilmək üçün danışıqlar prosesində maraqlı tərəflər ifadəsini işlətməyə qərar verdik ki, bu, yəni bir tərəfin üstünlüyü hesabına digər tərəfin diskriminasiyasına səbəb olmasın. İkinci məsələ, əsas məsələ, qətnamədə qəbul olunan şərtlərin həyata keçirilməsi üçün lazım olan vaxt limitlərinin müəyyənləşdirilməsi idi. Çünki qətnamədə lazım olan bütün şərtlər artıq var idi. Bütün elementlər yerində idi. Ordular necə işğalçı ordular, işğal olunmuş ərazilərdən çıxarılması, məcburi köçkünlərin öz ərazilərinə qayıtması və s. bu kimi müddəalar artıq öz yerini tutmuşdu. Problem vaxt limiti problemi idi və biz düzü həmin dövrdə müsbət bir aura var idi və biz Azərbaycan və Ermənistanın prezidentləri ilə yanaşı Dağlıq Qarabağ icmasının nümayəndəsi də həmin razılığı artıq imzalamışdı. Ondan sonra isə mənfi dəyişikliklər baş verdi. Cənab Rafael, sizcə bugün məsələni həll etmək üçün nədən başlamaq lazımdır? Məsələnin həlli üçün çox gecikməmişik ki, yoxsa hələ vaxt və imkanlarımız var? Problemin həlli üçün vaxt həmişə var. Problemin həlli üçün iki mühüm addım eyni anda atılmalıdır. Bunlardan biri Dağlıq Qarabağın müvəqqəti olaraq statusunun müəyyənləşməsi məsələsidir. İkincisi isə BMT Təhlükəsizlik Şurasının qətnamələrinin yerinə yetirilməsi məsələsidir. Problem odur ki, bir tərəf bunlardan birinin birinci həll edilməsini tələb edir, digər tərəf isə obri maddənin. Məsələ isə odur ki, bu iki maddə bir-birindən qarşılıqlı asılıdır və eyni zamanda həll edilməlidir. Bu, toyuq yumurta mübahisəsi kimi bir şeydir. Və bunun heç vaxt müəyyənləşdirmək olmaz ki, hansı birinci həll edilməlidir. Bunların hər ikisinin yerinə yetirilməsi yönündə eyni zamanda addımlar atılmalıdır. Mən nə hesab edirəm? Hesab edirəm ki, eyni zamanda həm müvəqqəti olaraq Azərbaycan suverenliyi daxilində Dağlıq Qarabağ münaqişənin yaranmasına qədər ki, nisbətdə yerli idarə etmə sistemi qurmalıdır Azərbaycan və erməni icmalarının iştirakı ilə müvəqqəti muxtar status əldə etməlidir və eyni zamanda BMT qətnamələri yerinə yetirilməli, işğalçı ordular ərazidən çıxmalı və məcburi köçünlərin əraziyə qayıtmaları üçün şərait yaradılmalıdır. Təbii ki, hesab edirəm ki, əgər bu proses sülh şəraitində həyata keçirməyə davam edərsə, təbii ki, bir neçə il ərzində artıq o sülhün iqtisadi və sosial nəticələri də bu prosesin sürətlənməsinə müsbət təsir göstərəcəkdir. Sülhə nail olunmazsa və
müharibə şəraiti qalacaqsa, təbii ki, prosesin həyata keçirilməsində də əhəmiyyətli bariyerlər, əhəmiyyətli məhdudiyyətlər saxlanacaqdır. Bir diplomat kimi sizin düşüncənizi bilmək maraqlıdır. Biraz öncə söhbət əsnasında siz qeyd etdiniz ki, 26 il keçməsinə baxmayaraq Dağlıq Qarabağ münaqişəsinin həlli istiqamətində elə də bir irəli addım atılmayıb, necə varsa elə də qalıb. Siz necə hesab edirsiniz? Problemin bugünə qədər belə həlsiz qalması, həll olunmaması səbəbi, kökü nədədir? Mən hesab edirəm ki, problemin hələ də həll oluna bilməməsinə səbəb bir problem deyil, bir neçə çox mühüm və bir-birindən qarşılıqlı əlaqədə olan problemlər zənciridir. Bu problemlər müxtəlif səviyyədə özünü büruzə verir. Misal üçün, Dağlıq Qarabağ daxilindəki problemin qeyd etmək olar, Azərbaycan və Ermənistan arasındakı problem, bununla yanaşı Ermənistan öz daxilindəki problem və bundan əlavə beynəlxalq cəmiyyətin münaqişənin həllinə doğru atılan addımlarda qarşılaşdığı problemlər. Və bu problemlər bir-birinə qarşılıqlı əlaqədədir və ona görə də münaqişənin həllində müəyyən qarışıqlıq yaranır ki, bu qədər vaxtın keçməsinə də əsas səbəb bu olduğunu hesab edir. Cənab Rafael, 1992-ci ilin mayında sizin Qarabağa, konkret Ağdama gedəcəyiniz barədə, səfər edəcəyiniz barədə məlumatlar yayılmışdı. Bu ay neçəsi idi? Hansı vaxtdaydı? Əslində, mən iki dəfə səfər etmişəm Qarabağ regionuna. Birinci dəfə bu 1992-ci ilin iyununda baş verib. Mən nəzərdə tutulmuşdu ki, Ağdamdan Xankəndiyə səfər etməliyəm. Lakin səfər qabağı münaqişə yarandığına görə mən Xankəndiyə səfər edə bilmədim, Bakıya qayıtmalı oldum həmin dövrdə. İkinci dəfə 1993-cü ilin iyun ayında mən Xankəndiyə Qarabağın erməni icması ilə görüş üçün, danışıqlar üçün səfər etməliydim. Yalnız Bakıdan və Ağdamdan bu səfər mümkün olmadığına görə mən Gürcüstandan helikopter vasitəsilə səfər etdim Xankəndiyə. Cənab Rafael, bu suala əbəs yerə vermədim. Yəni, artıq 26 ildir ki, Azərbaycanda belə bir söhbət gəzirdi ki, sizin Qarabağa, konkret olaraq Ağdama səfəriniz öncəsi həmin ərazilər, oraya aparan yollar minasızlaşdırılmışdı, yəni minalardan təmizlənmişdi. Sonradan da həmin yollar vasitəsilə erməni silahlı qüvvələri daha asanlıqla, yəni minasız yollardan keçib torpaqları işğal etmişlər, konkret olaraq Şuşanı ələ keçirmişlər, Ağdamı ələ keçirmişlər. Bu nə dərəcədə realdır? Yox, mən bu barədə məlumatlı deyiləm. Düzünü desəm, birinci dəfə biz Ağdamdan Xankəndiyə gedə bilməməyimizə səbəb atışmaların başlaması idi. Və bizə yəni minasızlaşdırılmış yol və onun sonradan istifadəsi barədə, yəni düşmən qoşunları tərəfindən istifadəsi barədə heç nə deyilməmişdi. İkinci dəfə isə Bakıdan və Ağdamdan bu səfər mümkün olmadığına görə mən Gürcüstandan helikopter vasitəsilə səfər etdim Xankəndiyə. Azərbaycana bu dəfəki səfərinizdə Dağlıq Qarabağ münaqişəsinin həlli ilə bağlı hansısa bir təkliflərlə gəlmişsinizmi və görüşdüyünüz rəsmi şəxslərə bu təklifi çatdırmısınızmı? Əlbəttə, mən bura Prezident yanında strateji araşdırmalar mərkəzinin dəvəti ilə müvafiq konfransda çıxış etmək üçün gəlmişdim. Və bu, rəsmi səfər deyildi. Mən baş nazirlə, Xarici İşlər Naziri müavini ilə, Millət Vəkili Səməd Seyidovla görüşdüm və bir neçə başqa rəsmilərlə görüşdüm. Amma biz sadəcə qeyri-rəsmi mübadilə apara bildik. Mən hal-hazırda bu mandatla bu ölkəyə gəlməmişəm deyə rəsmi təkliflər vermək səlahiyyətində deyiləm. Amma əvvəlki təcrübələrimizlə bağlı biz mübadilə apardıq, fikir mübadiləsi getdi. Mənim elədiyim təklif başqa bir şey idi. Mən hal-hazırda Beynəlxalq Əməkdaşlıq Mərkəzini sədriyəm və mən Strateji Araşdırmalar Mərkəzinə, digər rəsmilərə də elədiyim təklif ondan ibarət idi ki, biz növbəti il ərzində İtaliyada, mənim yaşadığım ərazidə, Cənubi Tirolda bu mövzuda tədbir keçirə bilərik və Cənubi Tirolda yaşanan təcrübə haqqında biz mübadilə aparıb, oradan çıxarılan dərsləri müzakirə edə bilərik. Və bu, münaqişənin həll edilməsi üçün məncə müsbət ideyaların, müsbət fikirlərin və müsbət yönü təbliğatın aparılması üçün çox effektiv ola bilər.
to help the process, but no more than this. Cənab Rafael, sonuncu sualımı da verim sizə. Artıq illərdir ki, Dağlıq Qarabağ münaqişəsinin həlli ilə məşğul olan həmsədrlər var və bu həmsədrlər illərdir ki, Qarabağa, regiona səfərlər edirlər, görüşlər keçirirlər, həm Azərbaycan, həm Ermənistan Xarici İşlər Nazirlərinin görüşləri olur. Amma həmsədrlərin səfərləri o dərəcədə də nəticə vermir, demək olar ki, nəticəsi yoxdur. Bizim üçün maraqlıdır, siz özünüz ATƏM-in, yəni indiki ATƏT-in Minsk Konferansı qrupunun keçmiş sədri olaraq həm sədrlərin bugünkü işini qani edici hesab edirsinizmi? ABŞ Konstitusiyasının 5-ci düzəlişdən səslənərək bu suala cavab vermək istəməzdim. Təşəkkür edirəm. Çox sağ olun.